Да. Шановні депутати, O milyonçu komediya ustası Paddington Bear'ın səsi idi və ulduzlarla rəqs mükafatını qazandı. Təsadüfən prezident olmuş bir adamdan bəhs edən dramı hitə çevrildikdən sonra o öz partiyasını qurdu və real həyatda prezident seçildi. İndi o dünyanın ikinci ən güclü ordusunun işğal etdiyi ölkəyə rəhbərlik edir. Vladimir Zelenskinin ölkəni işğalın ortasında idarə etməsini dəstəkləyənlər unudurlar ki, o 2019-cu ildə heyrətamiz bir qələbə ilə hakimiyyətə gələndə Ukraynaya illərdir müharibə aparırdı. Bir çox digər Ukraynalı siyasətçilər kimi o da söz verib. безпеки та оборони України. Jurnalist və Zelenskinin keçmiş sözcüsü William Mendir Euronews açıqlamasında o sülhü qorumaq üçün hər şey etməyə çalışırdı dedi. O müharibəni tezliklə bitirəcəyinə söz verdi dedi. Donbasda Kremlin dəstəklədiyi separatçı ərazi ilə bağlı Rusiya ilə danışıqlar uğurlu atəşkəs razılaşmasına gətirib çıxardı və Zelenski 150-yə yaxın hərbi əsir götürə bildi. Нашої держави. Ми працюємо заради Rusiya prezidenti Vladimir Putin, Sluga Narod və ya xalqın xidmətçisi ilə siyasi trayektoriyasını praktiki olaraq təmin edən Ukraynalı həmkarından getdikcə daha çox inciyirdi. Korrupsioner bürokratlarla dolu bir sistem vasitəsilə. Medinin sözlərinə görə, Putin Zelenskinin Rusiyada artan populyarlığından da narahat olub. 2019-cu ildə bütün serialı satın aldıqdan sonra Rusiyanın TNT kanalı şousunun yalnız marketing hiləsi kimi yayımlandığını iddia edərək şounu yayımdan çəkməkdən əvvəl yalnız bir epizod yayımladı. O həmçinin Putinin Hublot saatı taxtığı deyilən epizodda lətifəni də senzura etdi. Putin əleyhinə ədəbsiz şüarlara istinad etdi. Eyni zamanda Putinin Kiyev hökuməti ilə Donetsk və Luganskdakı işğal olunmuş ərazilərə münasibətləri müəyyən edən iki tərəf arasında atəşkəsə nail olmaq üçün imzalanmış Minsk razılaşmalarını şərh etməsi Zelenskini daha da narahat edib. Daha sonra 2021-ci ilin yazından başlayaraq Putin Ukrayna sərhədinə təxminən 100 min əskəri yerləşdirdi və sonra yalnız qışda yenidən görünmək üçün geri çəkildi. Financial Times qəzetinə müsahibəsində Zelenski, Qərbin vasitəçiliyi ilə əldə edilmiş 2014 və 2015-ci il sülh sazişlərini açıq şəkildə tənqid edib. Donbas separatçılarını terrorçular adlandırıb və onlarla danışmayacağını deyib. Mendir Rusiyanın cavabını xatırladaraq, əslində o Minsk razılaşmalarının işə yaramadığını açıq şəkildə söylədi. Bundan sonra onların ritorikası çox dəyişdi və hər hansı danışıqlardan imtina etdilər və dialoqa qəti şəkildə mane oldular. Və Zelenskinin ideologiyası dəyişməsə də daha da güclü hala gəldi. Amma Mendel təkid etdi ki, Putinin ölkəni nasistlər və narkomanlar idarə etməsi ilə bağlı iddiaları həddən artıq həssizdir. Xüsusilə Zelenski ifrat millətçidən mümkün qədər uzaqdır. Zelenski həmişə deyirdi ki, Ukraynalılar fərqlidir. Bizim fərqli dinlərimiz var. Fərqli dillərdə danışırıq. Lakin biz bir millət olaraq hamımız bilirik və o həmişə Ukraynada mövcud olan müxtəlifliklə fərq edib. Bizi zəiflətməyin, gücləndirin. Bəziləri hətta onu Kremlə işləməkdə, xüsusən də onun əsas seçki rəqibi, keçmiş prezident Petro Poroshenko da ittiham edirdilər. Zelenski əsasən Rusilli Kriviye Rog vilayətindəndir. Müxalifət tərəfindən çox yaxşı təşkil olunmuş hücumlar olub. Rusiya hakimiyyətə gələndə Rusiya danışıb və Ukraynanın Rusiyaya aparacağını deyirdi deyə Mendel bildirib. Amma bu heç vaxt doğru olmayıb. Mən onun prezidentliyinin lap əvvəlində onun yanında olmuşam və o həmişə Ukraynaya bağlı olub. Fevralın əvvəlində ABŞ kəşfiyyatının Rusiyanın Ukraynaya gözlənilən hücumu barədə xəbərlərindən sonra onun daimi sakitliyə çağırışları və panikaya ehtiyac yoxdur bəyanatları çoxlarını təəccübləndirib. Tənqidçilərindən bəziləri onu işğal ərəfəsində New York Times qəzetində dərc olunan məqalədə iddia edildiyi kimi narahat edici dərəcədə orta səviyyəli olmaqda günahlandırırlar. Real həyatda və müharibənin ortasında Zelenski daha ağıllı olduğunu sübut etdi.
İndi saat 5-də kölgəsi və zeytun yaşlı paltarları ilə Zelenski qısa müddətdə həm ordusu, həm də vətəndaşları üçün aparıcı motivasiya edici səsə çevrildi. Hədəf bir nömrəli etiketindən sonra Kiyevin mərkəzində videolarda göründü və ardıcıl olaraq ölkəni tərk etməsini rədd etdi. Cümə gecəsi hava hücumu sirenləri paytaxtın küçələrində nüfuz edərkən o telefonunda video çaxda "Mən buradayam, hamımız buradayıq, Kiyevdəyik, biz Ukraynanı müdafiə edirik" dedi. Всім добрий вечір. Лідер фракції тут, голова Офісу президента тут, прем'єр-міністр Шмигаль тут, Подоляк тут, президент тут. Всі ми тут, наші військові тут, громадяни суспільства тут, всі ми тут. Захищаємо нашу незалежність, нашу державу. І так буде й далі. Слава нашим захисникам, слава нашим захисницям. Слава Україні! Kanadalı hüquqşünas və iki Ukrayna baş nazirinin keçmiş müşaviri Daniel Bilak Euronews'a bildirib ki, onun rahat üslubu və diplomatik dilinin olmaması səbəbindən bəzən kinayə və sərt reaksiyalara səbəb olub. İnsanlar onun ciddi və ya ciddi olmaması ilə maraqlanırdı. Lakin Zelenskinin müharibəyə reaksiyası bir neçə gün ərzində spektrlərin gözündə onu demək olar ki, tamamilə yaşlılaşdırdı. Bu tamaşa deyil. İnsanlar ehtirası hiss edirlər. İnsanlar ağrını hiss edirlər. Çünki biz bunu hər gün yaşayırıq. Bilak bildirib ki, Ukraynaya təcavüzə müqavimət göstərməyə kömək edəndə, ötən ilin avqustunda Zelenskinin silahlı qüvvələrin rəhbərliyini dəyişməsi olub. Orada kimin olması lazım olduğunu müəyyənləşdirdi. Bunlar şərqdə təcrübəsi olan döyüş komandirləri idi. Heç biri Sovet ordusunda xidmət etməmişdi. Yeni idi. Yeni hərbi rəhbərliyin hazırlanmasından cəbin bir neçə ay qaldıqda Zelenskinin sakitliyə çağırışları hökumətin qarşıda nə olacağını bildiyini göstərirdi. Və bu işə yaradı. Ukraynalılar panikaya düşmədilər və bu barədə başlarını itirmədilər. Bu həqiqətən də vacibdir. Çünki mahiyyət etibarilə bu psixoloji aşınma müharibəsidir. İşğaldan sonra Zelenskinin NATO və Avropa İttifaqına dəfələrlə etdiyi yardım çağırışları Zelenskinin tarixində ilk dəfə olaraq silah almaq və göndərmək qərarına gəlməsi ilə nəticələndi. Rusiya və onun rəhbərliyi isə sarsıdıcı sanksiyalarla üzləşdi. Lakin müharibə təkcə Ukraynanın deyil, həm də Rusiyanın gələcəyini müəyyənləşdirəcək. Çünki Zelenski artan legitimliklə irəliləyə bilər. Putin isə indi dünyanın pariyasıdır. Zelenski sağ qalsa, o həm də özündə, həm də Avropada böyük şəxsi nüfuza malik olacaq. Ukraynanın tezliklə namizəd ölkə olması çağırışlarına qarşı çıxmaq çətin olacaq. Əgər o həm sülh, həm də müharibəni idarə etsin. Хлопцы-то, девчата, пока наша большая страна вся в снегу, наши большие политики находятся на завтраке в Давосе. Ну ничего, справимся без них. Почистим страну, начнем со снега. Будь ласка, приєднуйтесь до нашего челленджа. Лопата челлендж. Выходите на улицы, почистим страну, ребята. Базаришь, давай убирай.